Türkiyə istehsalı olan TOG avtomobili bugündən nazirliklərə təhvil verilib. Sənaye ve Texnologiya Naziri Mustafa Varank isə avtomobili rəsmi vasitə olaraq istifadə edən ilk nazir olub. Ona TOG'un T10X markalı avtomobili təqdim olunub. Xatırladaq ki, 4 gün öncə Bakıda Türkiyənin ilk yerli elektromobili TOG Azərbaycan Prezidenti İlham Əliyevə təqdim olunub. İlham Əliyev buna görə Türkiyəli həmkarı Rəcəb Tayyib Ərdoğana təşəkkür edib.